Bütün bunlar bugün işe gecikən əməkdaşlarımızın sübutlarıydı. Hər şey göz qabağındadır və onlar üzürlü hesab edildilər. Qar uşaqları sevindirsə də məktəblilərin gözünü deyəsən qorxudub ya da onların valideynlərinin gözünü qorxudub. Hər halda bugün məktəblərdə davamiyyət belə düşünməyə əsas verir, amma qar soyuq demədən məktəbə üz tutanların sayı da az olmayıb. Gecikənlər də çox olub, gecikmələrin səbəbi məlumdur. Qarlar yağanda həmsə gəsək oluranda ürəyim gözəl olur. Həmsə böyük qar düzəldib atıram. Qar tap oynayırsan, bax necədir qar yağması? Yaxşıdır çox, xoşum gəlir. Gecə saatlarından yağmağa başlayan qar sevinclə yanaşı özündən problemlər də gətirdi. Bu problemlərdən biri də məktəblərdə davamiyyət məsələsidir. Mən hazırda 158 nömrəli məktəbin 2-ci Y sinifindəyəm. Bu sinifdə 31 nəfər şagird təhsil alır və hazırda onlardan 11 nəfəri dərsdə yoxdur. Şagirdlər gecikməni avtobusların vaxtında gəlməməsi ilə əlaqələndirdi. Avtobus gözlədiyimizdən biraz gecikdim. Hardasa 20 dəqiqə falan işləmişdim mən sinifə daxil olanda. Yarım saat taksi gözləmişik, marşrutlar gec gəldi. Dərsə gecikmişəm. Məktəbimizdə davamiyyət nisbətən zəifdir, lakin artıq 50%-i keçmişdi. Ətraf kəndlərdən, qəsəbələrdən gələn şagirdlərimiz var ki, onlar da çətinliklə də olsa gəlib dərsə çıxmışdılar. Sinifinizdə neçə uşaq var? 17. Bax, bugün dərsə neçə nəfər gəlib? 9-10 nəfər. Qarın davamiyyətə təsir etdiyi məktəblərdən biri də 53 saylı tam orta məktəbdir. Mən hazırda məktəbin 8-ci sinifindəyəm. Və burada jurnal üzrə 26 şagird olmalıdır sinifdə. Hazırda onların 14-ü dərsdədir. Davamiyyət əvvəlki vaxtdan etibarən müqayisədə zəifdir. Və bunun da səbəbi mövcud hava şəraitinə olaraq əlaqələndiririk. Gecikənlər də var. Məktəbdə 3000-ə yaxın şagird təhsil alır. Təxminən bugün davamiyyət 70%-ə qədər müşahidə olundu. Bakı Şəhər üzrə Təhsil İdarəsindən bildirildi ki, davamiyyətin artırılması istiqamətində işlər aparılır. İlk dərs saatlarından müvafiq elektron sistem vasitəsilə məktəblərdə davamiyyət və istilik təhsilatı ilə bağlı real vəziyyətin monitoringi aparılıb. Qeyri-sabit hava şəraiti ilə əlaqədar paytaxtdakı təhsil müəssisələrinin normal fəaliyyətinin təmin olunmasına diqqət daha da artırılıb. Bu istiqamətdə müvafiq qurumlarla əlaqələr gücləndirilib. Proqnozlara görə qarlı hava şəraiti yanvarın 12-sinə qədər davam edəcək. Turanə Tağızadə, Mirrəsul Cəfərov, ATV Xəbər.